Həftənin birinci yarısında diqqətimizi çəkən əsas sualları sosial şəbəkə fəalı influencer Demagog ilə birlikdə müzakirə edəcəyik. Bizə çox maraqlıdır ki, gəldi, dəydi, getdi. KTMT sülh məramlıları Qazaxıstana doğrudan mı belə tez getmək üçün gəlmişdilər? Geosiyasi dirə döymə. NATO ayağını Rusiyanın çəkdiyi cızığın o tərəfinə uzatmaqla nəyə nail olmaq istəyir? Amerika əlindən gələni boş qaba çəkir. Uçan naməlum obyektlər haqqında xəbərlər niyə artıb? Çinin süni günəşi nədir və dünyaya necə səhərlər vəd edir? Sabahtan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının sülh məramlılarının Qazaxıstandan çıxarılmasına başlanılır və proses uzağı 10 gün ərzində yekunlaşmalıdır. Bu vəziyyət isə yeni və maraqlı suallar yaradır. Doğrudan mı KTMT Qazaxıstana eləcə nə var nə yox eləməyə gəlibmiş? Sülh məramlıların praktik olaraq gəlib dəyib getməsində məqsəd nə ola bilər? Gəlin, versiyalara baxaq. Versiya baxmaq söhbəti fırlatmaq deməkdir. İşi bilən adam versiyaza da baxmır. Deyir ki, söhbət budur, qutardı getdi. Yaxşı, hörmətli blogger, politolog, influencer, sənin versiyan nədir? Mənim versiyam odur ki, Rusiya gələcəklə bağlı çox vacib bir işin ucunu qoydu. Yəni, demək istəyirsən ki, presedent yaratdı. Hə də, yəni ucunu qoydu ki, sabah hansısa başqa ölkədə Rusiya pərəst rəhbərə təhlükə olsa, orada sülh məramlılar göndərə bilər. Ağıllı fikirdir və istisna deyil ki, həmin o ölkə məhz Ermənistan, həmin rəhbər isə hazırda KTMT-yə sədirlik eləyən Paşinyanın özü ola bilər. Qarşıda Zəngəzur dəhlizinin açılması, sülh müqaviləsinin imzalanması kimi çətin mərhələlər var, yəni Ermənistan üçün çətin. Yaz-yay aylarına təsadüf edə biləcək həmin mərhələdə Ermənistanda Paşinyana qarşı etirazların kulminasiyaya çatacağı gözlənilir. Bu zaman artıq öz üzvünün ərazisinə qoşun yeritmək təcrübəsi olan KTMT Paşinyanın dadına yetişmək üçün indidən əl yeri hazırladı. Bu, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının birinci sülh yaratma əməliyyatıdır. Təşkilat müsbət təcrübə qazanacaq, zəif yerlər analiz olunacaq və uyğun nəticələr çıxarılacaq. Nizamlayıcı sənədlərə korreksiyalar ediləcək. Ümumən, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı effektli və nüfuzlu hərbi siyasi təşkilat kimi özünün faydalılığını və ona ehtiyac olduğunu göstərdi. Bu, bizim dövlətlərin təhlükəsizliyini və sabitliyini təmin edən real işlək mexanizmdir. Biz Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının idarə olunmasını, həm də hərəkətə keçirməyə hazır olduğumuz qüvvələri təkmilləşdirməliyik. Perspektivlərdə bizi ciddi çağırışlar gözləyir. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatını möhkəmləndirmək, bütün komponentlərini, o cümlədən də sülh məramlı potensialını inkişaf etdirmək vacibdir. Çevikliyi və operativliyi də artırmalıyıq. Maraqlı versiyadır, amma əlbəttə yalnız bunun üzərində dayanmaq olmaz. Başqa variantlar da heç də az maraqlı deyillər. Hadisələr zamanı qurban verilən əsas fiqur elbaşı Nursultan Nazarbayev olduğundan istisna deyil ki, hədəflərdən biri lap əvvəldən məhz elə onu kənarlaşdırmaq olub. Elbaşı o qədər önəmli bir fiqurdur ki, hətta Nazarbayevli Qazaxıstan ilə Nazarbayevsiz Qazaxıstanın tamam ayrı-ayrı dövlətlər olduğunu deyə bilərik. Bu vacib fiqurun taxtadan götürülməsi ilə Qazaxıstan 3-4 günün içində mahiyyət və ideoloji yük baxımından tamam başqa bir ölkəyə çevrildi. Elbaşı isə səssizcə səhnədən çəkilməklə həqiqətən də müdrik dövlət və siyasət adamı olduğunu bir daha təsdiqlədi. Görünür, o hansı oyunun qurulduğunu bilirmiş. Yenidən meydana qayıdacaq mı sualı isə açıq qalır. Əgər Qazaxıstanın Türk birliyindəki fəallığını nəzərdə tutursansa, Lukaşenkonun sözləri mənə çox kibarlı göründü. Ha, lap dalağım sancdı. Уроки, о которых здесь много говорили, должны извлечь
Burada haqqında çox danışılan dərsləri ilk növbədə Özbəkistan götürməlidir. Əgər bu dərslər götürülməsə, bizdə olan məlumata görə nəzərlər Özbəkistana tikiləcək. Ona görə də əsas olan dərsləri götürməkdir. İlk zgləri, v tom kislə, broşeni i na Uzbekistan. Əlbəttə, Lukashenko demagogun nəzərdə tutduğu mənada demirdi bu sözləri, amma razılaşıram ki, iki başlıq var idi. Ümumiyyətlə, KTMT-nin onlayn toplantısında Taliban təhlükəsinin tez-tez xatırlanması təsadüf deyildi. Versiyalardan biri elə buradan doğur. Əgər Əfqanistanda hakimiyyətə gələn bu qüvvə kimlərinsə əlində alətdirsə və alətin yiyəsinin ondan Orta Asiyada Rusiyaya qarşı istifadə etmək niyyəti varsa, Moskva bu istiqamətdə maraqlı bir mesaj verdi. Şəxsən mənə ən maraqlı görünən versiya isə budur ki, Rusiyanın KTMT maskası ilə Qazaxıstana girməsi əvvəlcədən əla düşünülmüş bir blef idi. Həmin ölkədə 30 milyard dollara yaxın investisiyası olan Çin belə baş verənləri sadəcə Qazaxıstanın daxili işi adlandırırsa, Rusiyanın orada uzun müddətli məskunlaşması əvvəlcədən real görünmürdü. Biz də burada Facebookda özümüzü yırtıb tökdük ki, ay nə bilim, SSR-i bərpa olunur. Yox bir, kəltənkələ. Adam tanıyıram ki, gedib uşağına pionir qalstuku da sifariş eləmişdi. Hə, valla. Day, sən də ağ eləmə. Amma əgər bu blef idisə, onda sual çıxır. Moskva hansı oyunda əlini gücləndirməyə çalışırdı? Variantlardan biri az öncə dediyimiz kimi Talibanla bağlıdır, amma digər ehtimal daha maraqlıdır. Yanvarın 10-da Cenevrədə Rusiya ilə Amerika nümayəndə heyətlərinin görüşü keçirildi. Bugün isə NATO şurasında danışıqlar baş tutacaq. Hər iki halda əsas mövzu birdir. Rusiya tələb eləyir ki, NATO şərqə doğru bir addım da genişlənməsin, onun sərhədlərinin yaxınlığında öz silah sistemlərini və qoşunlarını yerləşdirməsin, Avropada təlimlərinin sıxlığını azaltsın və bütün bunları yerinə yetirəcəyinə dair ona zəmanət versin. NATO-da nə deyir ki, NATO alına? NATO-da Rusiyanı, Ukraynanı tutmaq üçün müharibə planları hazırlamaqda, qonşuların arasında münaqişələr yaratmaqda ittiham eləyir. Bu suallar Putinlə Baydenin iyun ayında Cenevrədə baş tutan görüşündə də müzakirə edilmişdi, amma çifayda. Heç bir formatda, heç bir dialogda, heç bir şəkildə, hansısa formada anlaşmaya varmaq olmur. Sanki Rusiya ilə NATO bir növ geosiyasi dirədöymə oynayırlar. Rusiya cızıq çəkib və deyir ki, ayağını bu tərəfə qoyma. NATO isə bilərəkdən ayağını uzadır. Dirədöymə? Onu oyun elə. Play Market'da var. Vəziyyət tam şəkildə dalana dirənib. Rusiyanın geri çəkilməyə yeri yoxdur. Necə deyərlər, arxada Moskvadır, sərhədin o üzündə isə NATO sistemləri. Belə vəziyyətdə əgər kart oyunu ilə analogiya aparsaq, əldə bir neçə güclü kart olmalıdır, bir neçəsi də köynəyin qolunda gizlədilməlidir ki, sövdələşmə meydanı geniş olsun. İstisna deyil ki, ABŞ və NATO ilə danışıqlar ərəfəsində Qazaxıstana girmək, həm də məhz buna görə Moskvaya lazım olub. Amma 8 saat davam eləyən Andy Sherman-Sergey Ryabkov dueli gərgin keçsə də praktik nəticələr verməyib. NATO genişlənmə siyasətindən vaz keçmək fikrində deyil. Hazırda Rusiya ilə NATO körpüdə baş-başa gələn iki keçinin haqqında Əlifba kitabında oxuduğumuz məşhur əhvalatdakı vəziyyətdədilər. O təmsil indi də Əlifba kitabında var. Bilmirəm, amma onu bilirəm ki, belə vəziyyətin davam etməsi bütünlükdə dünyaya yaxşı heç nə vəd eləmir. O cümlədən də yeni silahlanma yarışı baxımından. NATO nəyə nail olmaq istəyir sualına verilə biləcək cavablardan biri də budur ki, Rusiyanı yeni silahlanma yarışına çəkmək istəyir. Çünki tarixi təcrübə göstərir ki, nəhəng Rusiyanı çökdürməyin ən işlək yolu budur. Bu istiqamətdə mənim maraqlı bir fikrim var. Tam düzgün olduğunu iddia eləmirəm, amma sizinlə bölüşmək istəyirəm. İndi başlayacaq nağıl danışmağa. Son aylarda Amerika Birləşmiş Ştatlarında uçan boşqablarla bağlı xəbərlərin sıxlığı və müzakirə intensivliyi xeyli artıb. Nəinki saytlarda, hətta ciddi televiziyaların ciddi proqramlarında da bu haqda xəbərlər, fikirlər, versiyalar yer alır, Pentagon və INB kimi ciddi qurumlar ərinmədən və utanmadan uçan boşqablardan danışırlar. Sanki
Məqsədli şəkildə mövzunun aktuallığı artırılır. Dedim də, indi nağıl danışacaq. Sonra da blogerlərə lağ edir. Ay jurnalist, heç boş qabın yeridir. Bir dəqiqə səbr elə, qabı dolduracaq. Ötən ilin noyabrında ABŞ-da uçan boş qab məsələsini araşdırmaq üçün AOIMSG adlı yeni hökumət qrupu da təşkil olunmuşdu. Pentagon bu faktlara çox ciddi yanaşdığını bəyan eləyir. Yeni ilin ilk günlərində isə Elon Musk'ın SpaceX şirkətinin Falcon 9 raketinin buraxılışı zamanı kadra uçan boşqabın düşməsi Amerikada gündəmin əsas mövzusuna çevrildi. Ay başına dönüm, gül kimi Qazaxıstandan, NATO'dan, zatdan danışırdıq da, Çin tutdu səni, uçan boşqabın nə dəxli var axı bu məsələyə? Səbr elə, dərviş. Əlbəttə, mən uçan boşqabların hansısa kosmik sivilizasiyaya məxsus olmasına inanmıram. Amerika hökuməti buna hay-hay inanmır. Ağlı başında olan hər kəs bilir ki, boşqabla kosmos keçilməz. Burada maraqlı olan başqa məsələdir. Sovet mətbuatında ucuz sensasiyon mövzuların dərci qadağan idi. Amma 60-cı illərin əvvəllərində bütün SSR-i qəzetləri qəfildən eninə uzununa uçan boşqablardan yazmağa başladılar. Bilirsən mi, niyə? Niyə? Çünki 1957-ci ildə SSR-i Plisetskdə qitələr arası ballistik raketlərin də buraxılacağı kosmodrom tikməyə başlamışdı. Şərti adı Angara olan obyekt tamamilə məxfi idi və onun haqqında heç bir məlumat verilmirdi. Amma cidanı çuvalda gizlətmək olmaz axı. İlk sınaqlar keçiriləndə cəmaat gecələr nəyinsə uçduğunu görürdü, səmada işıqların hərəkəti müşahidə olunurdu. Və buna necəsə bir izah vermək lazım idi, amma nə deyəcəkdilər? Rəsmən olmayan kosmodromdan, rəsmən olmayan raketlərin buraxıldığını demək təbii ki, mümkün deyildi. Ona görə də Sovet mətbuatı başladı uçan boşqablar haqqında mifləri tirajlamağa. Mənim yadımda da uşaq olanda söhbət 80-ci illərdən gedir, mövzu hətta buralara da gəlib çatmışdı. SSR-i də ola bilər, totalitar ölkə idi. Amerikada belə şey mümkün deyil. Sənin də axşamın xeyir. Ən maraqlısı odur ki, SSR-də bu taktikanı elə Amerikadan götürmüşdülər. Əvvəlcə məhz ABŞ özünün yeni raket və digər uçan silah sınaqlarını örtbasdır eləmək üçün naməlum uçan obyektlər haqqında mifləri mediaya buraxmışdı. Güya 47-ci ildə Roosevelt-də uçan boşqab qəzaya uğrayıb, hadisə yerindən də humanoid tapılıb, yox bir dəvədabanı. Bir haşiyə çıxım ki, həmin miflər bugünə qədər də işləyir, məhz işləyir. O miflərdə adı hallanan yerlər isə əməlli başlı turizm obyektlərinə çevriliblər. Təsəvvür edin, bir mif uydurub yeni silah sınaqlarını örtbastır edirlər, sonra isə həmin mifin hesabına səhranın ortasında turizm obyekti açırlar. Amerika, bax, bu deməkdir, miflər ölkəsi. Mən əgər düz başa düşdümsə, söhbəti bura yönəldisən ki, Amerikada təzdən boşqab söhbətinin böyüməsi hansısa yeni silahların sınağı ilə bağlıdır? Bəli. Mən belə güman edirəm ki, ABŞ hansısa yeni növ silahın son sınaqlarını keçirir və bunu pərdələmək üçün boşqabları ortaya düzüblər. Poh, qonaqlıq olacaq ki. ABŞ ilə Rusiyanın başı hərbi qarşı durmaya və yeni silahlanma yarışına qarışırkən, Çin o tərəfdə başını aşağı salıb tokomakını alışdırdı və 17 dəqiqə ərzində 70 milyon dərəcə selsidə işlətdi. Bu, o deməkdir ki, nüvə sintezi nə qədər fantastik görünsə də artıq yavaş-yavaş reallığa çevrilməyə başlayır. Nüvə sintezinin reallıq olduğu dünya isə elə geosiyasi baxımdan da tamam başqa bir dünya olacaq. Maraqlı mövzu oxşur, amma xahiş edirəm, Çin dilində danışma. Normal da görək, kim kim işə salıb? Biz atom enerjisi deyəndə ağır elementlərin atomlarının parçalanmasını nəzərdə tuturuq. Onların da təbiətdə rast gəlinən ən ağır nümunəsi urandır. O da Qazaxıstanda. Bəli, söz vaxtına çəkər. Amma bu çox təhlükəli və çirkli enerjidir, radioaktivdir. Bir də bunun əksi var, ağır elementlərin nüvəsini parçalamaq əvəzinə yüngül elementlərin nüvələrini birləşdirmək. Məsələn, iki hidrogen nüvəsi birləşəndə bir helium nüvəsi və nəhəng miqdarda enerji alınır. Günəşdə gedən proses də elə bu olduğundan nüvə sintezini həyata keçirən tokamak qurğusuna süni günəş reaktoru deyirlər. Belə asandırsa bunu niyə çoxdan eləmirdilər ki? Asan səslənir, amma çox çətindir. Çünki atom nüvəsinin yükü müsbətdir. Orta məktəbdə öyrənmədiyin kulon qanununa əsasən
İki müsbət yüklü nüvə bir-birini itələdiyi üçün onları birləşdirməyə çox böyük enerji tələb olunur. Günəşdə bu proses 15 milyon dərəcə Selsi temperaturda və nəhəng təzyiq altında baş verir. Yerdə həmin təzyiq yaradıla bilmədiyi üçün ən azı 100 milyon dərəcə temperatur lazımdır. Ha, yadıma bir lətfə düşdü. Bir kimyagər deyir ki, hər şeyi əridən məhlul düzətmişəm. Deyirlər, gəti göstər. Deyir, gətirə bilmərəm, çünki qabı dəridir. İndi 100 milyon dərəcəlik reaksiya hər şeyi əridər axı. Ona hansı reaktor dözər? Təbii ki, 100 milyon dərəcə istənilən maddəni nəinki qaz, hətta plazma halına gətirər. Amma o qədər qızdırılan da elə plazmadır, yəni iyonlaşmış qaz. Plazma elektrik yüklü olduğundan maqnit sahəsində saxlanıla bilir. Beləcə, heç bir səth ilə təmasa girmir, amma buna o qədər çox enerji lazım gəlir ki, hələlik nüvə sintezini yaratmaq üçün sərf olunan enerji onun verəcəyi enerjidən daha çoxdur. Amma bugün Çində İST, ABŞ-da Spark, Britaniyada MAST tokamaklarında uğurlu təcrübələr aparılır. Yaponiya, Güney Koreya, Fransa, Rusiyada bu istiqamətdə çalışırlar. Artıq sahəyə çox böyük pullar yönəldilir və proqnozlara görə 2030-cu ilə qədər nə qalıb ki, bu qurğular işə salına biləcəklər. Bu, beynəlxalq əməkdaşlıq sahəsi olsa da, eyni zamanda böyük bir yarışdır. Hamıdan qabaqda yəqin ki, Çin və Amerika Birləşmiş Ştatları olacaqlar. Okean suyundan limitsiz, təmiz enerji alınan bir dünyanı təsəvvür eləyin. Bu dünyada istər-istəməz hər şey, o cümlədən geosiyasi mübarizə də bir qədər başqa cür olacaq. Gələcəyin gəlişi sürətlənib, ona görə də hər şeyə hazır olmaq, izləmək və möhkəm olmaq lazımdır. Möhkəm olmaq.